Hövsanda gözəl dənizə panoramalı bir ev satılır. 5 addımlıq dəniz, plyaj, şəxsi plyajın, dəniz. Bax belə bir evdir. Bu evin bir dənə gözəl üstünlüyü var ki, 10 sotdur o şey. Bax bu zaboru görürsüz, yol qırağı. 28 metrdir eni. İki yerə bölüb lap 14 metr, 14 metr ev də tikmək olar. Arxadakı gördüyünüz rozu rəngdə evi də üstündədir. O 10 sotdur. İndi sizə izah eləyəcəm. Sənədləri bələdiyyə sənədidir. 2007-ci ilin bələdiyyə sənədi. Bax bura şəxsən sizə aiddir hamısı. Çox sakit, gözəl, parkovkadan boldur, uqlavoy torpaqdır. İki yer tikmək, iki ev də tikmək olar burada. Bax bu qabağınızda gördüyünüz 8 sotdur. Burada 4 sot, 4 sot ev tikmək olar. Yəni 14 eni, 14 eni. Qabağınızda gördüyünüz evdə 2 sotun içində 100 kvadrat 3 otaqlı evdir. Ümumi qiyməti çox ucuz verir. Təcili satdığına görə qiyməti 139 min manatdır. Əlbəttə endirim olacaq. Onun girişi oradan da var. O pis tərəfdən girişi var. Bu ev olan da girişi o birisi küçədəndir. Bax belə bir evdir. Dənizə panoramalı evdir. Bu önümüzdə gördüyümüz 8 sotun üstündə 2 mərtəbəli tiksüz. Dəniz tam 100%lıq, 360 dərəcəli sizə aiddir. Keçək evin içinə daxil olaq. Evdə belə bir evdir. Hövsan düz girəcəyindədir. Burada sağda sanuzeldir. Daxil olan kimi qonaq otağı. Düzdür, təmiri zəifdir, amma əl gəzdirmək lazımdır mütləq. Mətbəx və qonaq otağı. Estağfurullah, yataq otağı və bir otaq. Qiyməti 139 min manat. Təcili. Hələ bir mərtəbəli kürsülü tikilib. Buradan Ponlu dənizə panoraması var.